Bismillahirrahmanirrahim. Qardaşlar, hicama barədə soruşurlar. Demək, hicama xəstə adama küpə salıb qan almaqdan ibarət müalicə üsuludur. Yəni, müalicə məqsədi ilə baş, kürək, ayaq və bədənin başqa nahiyələrindən qan almaq. Hicama xüsusunda Peyğəmbər s.ə.v. belə buyurmuşdur. Müalicə üçün istifadə etdiyiniz dərmanların ən üstünü qan aldırmaqdır. Yenə bir hədisdə o buyurmuşdur. Üç şeydə şəfa var. Bir içim baldı, qan aldırmaqdı və müalicə məqsədi ilə bədənə dağ basmaqdı. Hər iki hədisdən aydın başa düşülür ki, qan aldırmaq xəstəliyin müalicəsi və xəstənin şəfa tapması üçün ən gözəl vasitələrdəndir. Yaxşı, bəs bunu ayın neçəsi, ha belə həftənin hansı günlərində etmək lazımdır ki, onun faydası olsun? Məyər istənilən vaxt bunu etmək xəstəyə fayda verirmi? Bu sualın cavabını indi deyəcəyimiz hədislərdə tapacaqsınız. İbn-i Umar radiyallahu anhına rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, ac qarına qan aldırmaq çox faydalıdır. Onda şəfa və bərəkət vardır. Qan aldırmaq ağlı və hafizəni gücləndirir. Odur ki, Allahın bərəkətinə nail olmaq üçün həftənin dördüncü günü qan aldırın. Həftənin çərşənbə, cümə, şənbə və bazar günlərində qan aldırmaqdan çəkinin. Həmçinin həftənin birinci və ikinci günlərində də qan aldırın. Belə ki, Allah Əyyub aleyhissalamı çərşənbə günü xəstəliyə mübtəla etmiş, sonra da həftənin ikinci günü ona şəfa vermişdir. Başqa bir hədisdə Ənəs ibn Malik radiyallahu anh demişdir, Peyğəmbər sallallahu aleyhi və səlləm qəmərə aylarda ayın 17-si yaxud 19-u və ya 21-i qan aldırardı. Bu iki hədisdən bizə aydın olur ki, sünnəyə müvafiq qaydada qan aldırmaq istəyən kimsə bunu qəməri aylarda ayın 17-si yaxud 19-u və ya 21-i ha belə həftənin 1-ci yaxud 2-ci və ya 4-cü günlərində etməlidir. 1-ci hədisdə hicama ilə bağlı bir incəlik də var ki, bu da ac qarına qan aldırmaqdır. İbnül Qeyyim rahiməhullah deyir ki, tox qarına hicama etmək xəstəlik əmələ gətirə bilər. Hicama ilə bağlı sizə maraqlı bir məlumat da verək biləsiniz. Abdullah ibn Məsud radiyallahu anh rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və sələm demişdir, mən İsra gecəsində hər dəfə mələklərdən ibarət bir toplumun yanından keçərkən, onlar mənə, ey Muhammed, ümmətinə hicama etməyi buyur deyərdilər. Sonda bir məsələyə diqqət verməyinizi istəyirik. Söhbətin əvvəlində nəql etdiyimiz hədislərdən birində üç şeydə şəfa olduğunu və bunlardan birinin müalicə məqsədi ilə bədənə dağ basmaq olduğunu dedik. Xüsusilə qeyd etmək lazımdır ki, dağ basmaq haqqında müxtəlif rəvayətlər varid olub. Onlardan bəzisində bədənə dağ basmağın qadağan edildiyi, bəzisində isə caiz olduğu xəbər verilir. Bu hədisləri necə cəm etmək olar? İbn-i Qeyyim rahiməhullah Zadül Mənəd əsərində bu hədisləri cəm edib demişdir. Bədənə dağ basmaq xüsusunda varid olmuş hədislər dörd qismə bölünür. Birincisində Peyğəmbər sallallahu aleyhi və sələmin bunu elədiyi, ikincisində onun xoşlamadığı, üçüncüsündə bunu tərk edəni tərifləməsi və dördüncüsündə bunu qadağan etdiyi xəbər verilir. Allaha həmd olsun ki, bu hədislər arasında heç bir ziddiyyət yoxdur. Peyğəmbər sallallahu aleyhi və sələmin bunu etməsi bu əməlin caiz olmasına dəlalət edir. Bəyənilməməsi isə qadağan edilməsinə dəlalət etmir. Onun bu əməli tərk edəni tərifləməsi onu tərk etməyin daha əfzəl olması deməkdir. Qadağan edilməsi isə zərurət olmadığı da bunu etməyə aiddir. İbn-i Qeyyim rahiməhullahın sözü burada tamamlanır. Subhanəkəllahümə və bihəmdik.
Əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və ətubu iləyk.